evladınız? Zinettin nənəmdən. 3 uşağı var. Türkiye'de uşaq evine koyup. Bugüne kadar ben qanararsız heç bir filmde çekilmemişim. Ve buna tam karşı olan aktrisalardan biriyim. Məhv olub deyir gedirsən. Heç ne olub deyir gedirsən. Xərclənirsən. Yoxsan deyir kinoda. Haradasan Zərinə sən? Hansı kinodan danışırsınız? Efirdə olmayan aktrisanı popüler aktrisa hesab eləmək olar. Zərinə xanım, hoş geldiniz. Necəsiz? Yaxşıyam. Auranız o kadar yaxşıdır ki, daha da yaxşıyam. Teşekkürler. Adətən qonaqlar bu verilişə gələndə tərəddüd edirlər. Siz bəs necə tərəddüd etdiniz mi? Mən gəlmək istəmirdim açığı. Səbəblərim də var idi. Mən bu tip verilişləri sevmirəm əslində. Özüm haqqında nələrsə danışmaq, travmalarımı yenidən oyatmaq, qorxuram, ehtiyat edirəm. Onda bu bir anons idi. Mənə gəlir. Ama gəldim. Səbəbim də var Anar bəy gəlməyə. Hə? Sizin adınızı eşitdim deyə gəldim. Təşəkkürlər. Çünki onlar mən biraz öncəyə qaydım səbəblər. Deməli, yadınızda olmaz. 17 il öncə mənim 17 yaşım var idi. Və mən ilk dəfə idi ki, birinci kursda oxuyurdum, ilk dəfə idi ki, hansısa bir reklam çarxına təsdiqlənmişdim. Və orada mənim sadəcə barmaqlarım düşəcəkdi. Çox həvəsliydim, aktris olmaq istəyirdim. Və mən otağa girmişdim, çox həvəsliydim. Heç yadımdan çıxmaz o kadrı girdim otağa ki, mən sizi də belə görməyimə çox sevincliydim. Mən bu insanlarla bir yerdə, o insan mənə bəzəyəcək. Əslində bəzəmək ehtiyacı yox idi, barmaqlarımı ancaq tanalı vurmalıydı. Mən xatırlayıram. Mən girdim içəri ki, Anar bəy, 17 yaşım vardı, həvəsim. Mənə tanalını verərsiniz, barmaqlarıma vururum, qəşən görsən də. Sonra da mənə bir söz dediniz, mən də sizi çox istəyirəm, duyğusal insan bilirəm. Dediniz ki, əslində məşğul idiniz, yəni normaldır indiki təbii ki, hal, vəziyyətdə, yaşda anlayıram sizi. Dediniz ki, ay xanım, ay qızım, çıx çölədə görmürsən, başrol aktrisasını bəzəyirəm. Və mən ağladım. Keçdim ayaq yoluna. Çox ağladım. Dedim ki, ay Allah görsən, mənim xətrimə dəyir. Dedim, amma zaman olacaq, Anar. Mən sənin verilişimə gələcəm. Niyəsə bayaq uşaqlara danışıram. Yəni siz make-up artistsiniz, sizin verilişiniz, yəni müsahibə veriliş, tipli verilişiniz ola bilməz də. Bu o vaxt üçün, 17 il bundan qabaq üçün. Dedim, bir zaman olacaq ki, sən məni bəzəyəcəksən, mənə müsahibə alacaqsın. Bu zamandır. Mənə zəng gələndə dedim, nə verilir? Anar bəyim verilir. Aha, gəlirəm. Onu yaşamaq üçün. Bəli. Yəni, amma o zamandan bu zamana çox dəyişirilmişsiniz. 17 il keçib, onda uşaq idi. İndi də uşağım əslində, amma müdrik uşaq. Onda başlayaq və yavaş-yavaş sualları verəcəm. Sizi, öz hədəfinizi kökləyən bir belə hadisələr çox mu olub? Çox olub. Məndə hırs çoxdur. Yəni, mən bu sənətə başlayanda, misal üçün, hər şeylə 17 yaşdan da, uşaqlıqdan gələk. Ondan başlayıb ki, mənim bütün qrup yoldaşlarım mənə deyirdi ki, hamımız bir yerə çıxacaq, aktor olacaq, rejissor olacaq, mən rejissorluğu bitirmişəm. Deyirdilər ki, amma heyf Zərinə heç nə ola bilməyəcək, heç kim ola bilməyəcək. Çünki aktrisa kimi yararsızdır, boyu balacadır, görüntüsü uyğun deyil. Əslində, amma onlardan ən fəal tələbə mən idim, ən uğurlu tələbə mən idim və universitetin bütün tədbirlərində ilk görünmək istəyən tələbə mən idim. Və mən orada da deyirdim ki, görəcəksiniz, siz bir zaman hamınız evli olacaqsınız, evli, mutlu, çocuklu olacaqsınız, amma mən sənətdə olacağım. Hal-hazırda neçə yaşınız var Zərinə xanım? 33. 34-ün içindəyəm. Ailə qurmağı düşünürsünüz mü? Təbii ki, hər bir xanım ailə qurmaq istəyər, ailə mütləqdir, vacibdir, heç kim tək olmamalıdır. Amma səbəblər var ki, hələ ki məndə alınmır. Hansı səbəb bilmək olarsa əgər? Mən özümü işə çox vermişəm.
şəxsi həyatıma demək olar ki, vaxt ayırmıyorum. Düşünmürsün ki, bir xanım üçün 35-dən sonra artıq çətin olur. Çünki yəni, xanım təklik alışır, artıq əvvəlki kimi. Yəni, nə qədər də bu acı həqiqət olsa da, həmin həqiqətdir. Əvvəlki kimi daha tərəvətli olmur. Özəlliklə də aktrisalar, şıxlar, qrim və s. və ilax. Yəni, belə çıxır ki, siz şəxsi həyatınızı, kariyerinizi qurban verirsiniz. Yox, kariyeraya görə deyil. Sadəcə mənim çiyinlərimdə məsuliyyət daha çoxdur. Mən sıfırdan nələr isə qurmalıydım, ailəmə dəstək olmalıydım. Yardım etməliydim, bir gün üzünə çıxartmalıydım özümü də, ailəmi də. Başım o işlərə daha çox qarışdı deyə. Siz 35-dən sonra deyirsiniz, mən deyərdim ki, 30-dan sonra artıq bu çətinləşib. İndi də bir insan öz ayaqları üzərində dayandısa, formalaşdısa, kimdir, nəçidir, bunu bildi və missiyası həyatda nədirsə, bunu bildikdən sonra çox seçici olur. Yəni, hər qabağına qoyulan yeməyi də yemir. Həyatıma girmək istəyən, ailə qurmaq istəyən insan varmı? Çoxdur təbii ki, istənilən qız kimi də. Yəni, mən demirəm, mən özələm, belə deyirəm. Sadəcə olaraq, uğurlu xanamam, gözəli şükür var, iş güzaram. Amma alınmır. Hələ ki, heç cürə özümü o ailəyə, o istəyirəm, amma edə bilmirəm. Daha çox kişilərə güvənirsiniz, yoxsa xanımlara? Hansı cinsə daha çox güvənirsiniz? Xanımlara. Aktrisaların arasında çox mu qalmaqal olur pərdə arxası? Qalmaqal olmağı üçün proyekt olmalıdır. Hal-hazırda proyektlər o qədər azdır ki, bir-birimizi o qədər az görürük ki, demək olar ki, qalmaqal yoxdur, rəqabət yoxdur. Ona görə də inkişaf yoxdur. Misal üçün, mən sizin sənətçi insanlarla olan müsahibələrinizə baxdım, belə işə gəlməmişdən qabaq. Çoxusu belə bir söz dedi ki, mənim rəqibim yoxdur, ola da bilməz. Amma əslində, mən düşünürəm ki, rəqabət olmayan yerdə heç bir inşaftan söz gedə bilməz. Misal, bizim öz sənətimizdə indi durumlar yaxşı deyil. Çünki pandemiyadan sonra... Sektor tədədir. Yəni, filmlər çəkilmir. Əvvəlki kimi pandemiyaya qədər biz, demək olar ki, ilə 5-6 film istehsal olunurdu. Amma indi o yoxdur və qalib ölkəyik, misal üçün. Film çəkməliyi qalibiyyətimizlə bağlı. Amma hal-hazırda çəkilmir. Aktrisalarımız fəaliyyətsiz qalıb. Hal-hazırda olduğunuz proyekt sizi qane eləmir? Proyekt qane edir. Bu proyektin sayəsində tamaşaçılar məni daha yaxşı kəşf edib, tanıyıb. Artıq mən o proyektdə 5 iləm, şükürlər olsun. Yeniliklər, insan yeniliklər istəyir. Misal üçün, siz öz sahənizdə uğurlu idiniz, amma ölkədən çıxdınız, bir şeylər eləməyə çalışdınız. Niyə burada da hər şeyiniz var? Yüksək səviyyədəsiniz, hamı sizi tanıyır. Mənə dar gəldi bura. Məsələn, mən də istəyərəm ki, filmlərdə çəkilim, dünya aktorlarıyla bir səhnəni paylaşım. Çox istəyərəm, çünki mən sözünü çox dedim deyəsən. Yəni, özüm haqqında danışıram. Əminəm ki, yaxşı rejissor olsa, yaxşı senarist olsa, çox yaxşı bir nəticə almaq olar Zarina Qurbanovadan. Və bu nəticəni almaq üçün təbii ki, nə olmalıdır? Proyektlər olmalıdır, inkişaf eləməliyik, dünyaya çıxmalıyıq, dünyaya açılmağımız mütləqdir. Müğənilər, əslində Azərbaycan müğənilləri çox xoşbəxtdir, çünki işi özləri-özləri üçün qururlar. Bir mahnı, yaxşı bir mahnı tapdılarsa, yaxşı bəstəkardan aranjman edirlər, onu gözəl şəkildə çıxardırlar, təqdim edirlər, PR-nı edirlər, özlərindən asdı, gördün, özü tapdı, zövqünə bağlıdır sırf. Amma bizim işimiz aktor sənəti elədi ki, biz aslıyıq, biz gözləntidəyik. Rejissor bizə təklif edəcək mi? Mən bu fikirlə sizinlə yanaşmayacam. Yəni, razılaşmıram bu fikirlə. Çünki, baxın, sevilən aktrisa Nəsrin Cavadzadə, Məlahət Abbasova, elementar olaraq məsəl üçün düşünürəm ki, siz də o
egonuz daha çox saf egoya sahib bir xanımsınız. Instagramdan direktə yazarsınız ki, məsəl üçün, Nəsrin xanım, salam, necəsiniz? Mən gənc aktrisayam Azərbaycandan, flankəs. Mənə hər hansı bir yapım şirkətini məsləhət görə bilərsinizmi? Sizcə mən onu eləməmişəm. Eləmişsiniz? Mən onu başqa formada eləmişəm. Təbii ki, mən keçən il sənədlərimi verdim Türkiyədə magistraturaya və daxil oldum. İşimin pik vaxtında bir filmdəydim, bir internet serialındaydım, bir də bizim kanalın Komedixana layihəsindəydim, pik vaxtındaydım. Bu arada Komedixana çox sevilən layihədir, yəni 7-dən 70-ə qədər sevilən, çox qurur verici andı. Çox sağ olun. Yəni hər şeyin pik vəziyyətində mən hər şeyi stopladım. Nəyim var, nəyim yoxsa götürdüm, boxçamı da götürdüm. Çıxdım, getdim Türkiyəyə, İstanbul'a. Oxumağa. Bəli, oxumağa. Bu keçən ilin sentyabr, oktyabr, noyabr ayında baş verib. Yanlışsız burada oldu. Mən, məsəl üçün, öz üzərindən deyim, mən elə belə toplamadım çimadamımı ki, mən gəldim, məni çağırın, dəvət alandan sonra məndə biraz fərqli oldu, şans söhbəti oldu. Tam təsadüfətən dükkanların birində tanış olduq, o dedi ki, mən səni takip edirəm, bu belə getdi. Yəni, deməyim, o da ki... Amma sizin işinizlə bizim işimiz fərqlidir axı. Siz əgər yapım şirkətinə müraciət etsəydiniz, mən belə düşünürəm. Sizcə etmədim mi? Mən getdim ora, 3 ay orada oldum, oxudum, müxtəlif yapım şirkətlərinə müraciət elədim, gözləntidə saxladılar. Bilirsiniz, belə bir vəziyyətdə dəstək olmalıdır. Mən öz maliyyə də önəmlidir axı. Yəni, bilirsiniz, orada qiymətlər, yaşantı necə bahalıdır. Mən orada getdim və mənim burada mənə dəstək olan insanlar olmalıydı. Yəni, belə deyək, arxam dayağım olmalıydı ki, sən get işinə məşğul ol, rahat ol. Biz sənə yaşamın üçün bu lazım olan məbləqləri göndərəcəyik. Mən getdim, pul xərclədim, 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 xərclədim və stoplandım. Qohumlarım orada yaşamır, bizdə daha çox xala, dayı Avropada yaşayırlar. Yəni, Türkiyədə demək olar, heç kimiz yoxdur, ancaq dostlar, amma dostlar da bir yerə qədər. İngilis dilini bilirsiniz? Mən özlərimdə çalışan biriyəm. Bir yerdə dayandım və mənim bircə anam var. Mən anama necə deyə bilərəm ki, ana, yəni mən onlara baxıram da, belə deyəm, mən dəstəkçiyəm, ailənin dəstəkçisi özümə bir tək. Mən deyə bilmərəm, axı, anamı istəmərəm, əziyyət verim ki, ana, mənə işdə pul göndər ki, mən burada nəsə eləyim. O nəsə eləyəcəyim nə vaxt olacaq? Çünki bizim iş yenə də gözləməyi sevir. Mənə bilir, mənə orada dəvət edəcəklər, etməyəcək. Amma gördüklərimdən sizə deyim, yəni bizim də üst tuta biləcəyimiz, bizim büdcəmizə uyğun, normal olaraq Türkiyədir. Bunu da elədim. Amma sona qədər apara bilmədim. Nəyə görə? Çünki maliyyədə çox önəmlidir. Təbii ki, məni dəstəkləyən insanlar olsaydı və mən orada bir il indiyə qədər qalsaydım, təbii ki, yəqin deməyim, 100% dedim, 90% başqa bir hansısa bir proyektə düşmüşdüm. Məsəl üçün, mənim rejissorların Azərbaycanda mənimlə problemi nədir? Mən eyni şey deyəcəkdim, sizdən çox gözəl mani devran. Çoxsunun problemidir, heç kimin haqqına girmişdə olmayım. Üzümə baxırlar, simam, aa, gözəl gözləri. O qədər gözəl rejissorlarımız var ki, mənim düşündüyüm üzümə deyir, amma büdcə yoxdur. Mən sevdiyiniz Azərbaycanda rejissor kimdir? Belə çıxır ki, hal-hazırda Komedixanada yalnız maddiyyata görəsiniz. Yox, yox. Sevirsiniz onu? Əlbəttə sevirəm. Orada fərqliliyi çoxdur. Biz gün ərzində o kənardan bizim sahəmizin insanlarına çox adi gələ bilər. Bəzən mənim özümə deyirlər ki, sadədir sizin işiniz teatr aktorlarından gedir söhbət. Amma adi bir teatr tamaşası 3-4 ay ərzində hazırlanır. Amma biz bir səhnəni 1 saat ərzində hazırlayırıq. Yəni, senari gəlir saat 3-də, 4-dür, biz artıq 7-də səhnədə oluruq və 5 il ərzində canlandırdığım o qədər fərqli-fərqli insan var. Artıq hərdəm anama deyirəm, nəsildən əcabiyyətdə kim qalıb fərqli insan tipini mənə görsət ki, onu parodiya edim, onun həyatını oynayım ki, fərqlilik olsun. Yəni, hər dəfə yeni-yeni, bir var mən bilim ki, Leyliyini çıxıb oynayacam. Hansı təklifin qarşısında Komedixanadan gedərsiniz? Komedixanadan getmək deyəndə ki, hər bir işin başlanğıcı olduğu kimi sonu da olur. Yəni, siz harsa bir burada... Yəni, hər hansı bir film və yaxud da... Hal-hazırda onlar mənim üçün ailə kimidirlər, evim kimidirlər, 5 ildir artıq. Düşünmürəm, hər hansı bir təklifin qarşısına gedərəm və elə bir təkliflər də çox olub, qabağıma şərt də qoyulub və
tarixi bir firma təsdiqlənmişdim. Şərt qoyuldu ki, sən o proyektdə müvəqqəti də olsa, heç olmasa ayrılmalısan. Qanararı da çox yaxşı idi, amma gördüyünüz kimi. Sizə bir tövsiyədə, məsləhətdə, bir Türkiyə sənət camiyəsinə girən insan kimi məsləhət görürüm. Əgər ora girmək istəyirsinizsə, istənilən bir yapım şirkətinə deyə bilərsiniz ki, məsəl üçün, mən hər hansı bir filmə salın, büdcə istəmirəm. Məsəl üçün, 4 bölüm büdcəsiz işləyirəm və özünüzdə əgər görürsünüzsə və o rol sizdikdirsə, sizin ulduzunuz orada partlayacaq. Çox istəyərdim. Çünki məndə də elə oldu, məsəl üçün, Demet Akalına ilk 2-3 dəfə makyajımı hədiyə elədim, sonra artıq qanarar gəldi, sonra oradan təkliflər də gəldi. Yəni, həmişə əl-əli yuvar, əl də üzü yuvar məsələsi. Yəni, belə bir şey var, deyirsən, əlindən gələni elə, kainat onu özü sənə yetirəcək. Səndən əziyyət, məndən bərəkət. Mən əlimdən gələni edirəm, özlərimdə işləyirəm. İnşallah ki, əminəm ki, yəqin deməyim, əminəm ki, yaşanmış kimi deyim ki, bu bir gün olacaq. Çünki düzgün formada, düzgün şəkildə düşünürəm ki, ölkəmizi xaricdə təbliğ edə biləcək potensial məndə var. Həm komediyada oynaya bilirəm, həm dramda sevilirəm. Bu çətin məsələdir əslində, eyni anda həm komediyanı oynayasan, həm dramda oynayasan və seviləsən. Ki, mən 2 il bu həyatı davam eləmişəm. Səhər çıxmışam, getmişəm, cizgi filmini səsləndirmişəm, gün orta gəlmişəm, narkomanın həyatını canlandırmışam, dramda oynamışam, axşam da getmişəm, 300-400 nəfərin qabağına çıxıb güldürmüşəm komediyxanada. Yəni, bu, əslində biz xalq olaraq çox istedadlıyıq, çox potensiallıyıq. Adi bizim müğənnilərimiz, yeni başlayan müğənnilərimiz o səs Türkiyəyə çıxanda görürsünüz necə reaksiyalar verilir? Çünki biz çox istedadlıyıq, sadəcə olaraq şərait yaradılmalıdır. Bu yaxınlarda tam təsadüfətən qabağıma bir film, qısa metrajlı bir filmimiz çıxdı, Nicat bəyin filmi. Amma çox belə, büdcəsi çox aşağı olan bir film idi. Nəcə belə filmlərə çəkilirsiniz? Mən oradan ümumiyyətlə qanarar almamışam, birinci oradan başlayaq. Sadəcə olaraq Nicat mənim çox sevdiyim sənət dostlarımdan biridir, mən onun xətrini çox istəyirəm. O gəldi mənə dedi ki, belə bir ideyam var, sadəcə dosyana oxudum senari, maraqlıydı. Mənə elə gəlir ki, bu cür təkliflər sizin portfolioza mənfi təsir edir. Çünki hər bir zəhmət, bax gördüyünüz buradan 1-2 operator çıxışı, hamının zəhməti mütləq və mütləq verilməlidir. Bugünə qədər mən qanararsız heç bir filmdə çəkilməmişəm və buna tam qarşı olan aktrisalardan biriyəm. Az büdcəliyə də çəkilmirəm, ondansa deyirəm ki, mənə yaxınlaşırlar, biz Aynə xan, belə bir senari var, oxuyuram. Əgər senari xoşuma gəldisə, büdcəsi baxıram da hansı kamera ilə çəkir, hansı rejissor çəkir, kimlər oynayır, büdcəni azdan çoxdan 17 il öz sözünü deyir. Bizim kinomuz inkişafdan ləngiyirsə, biz gənclər olaraq, yaradıcı insanlar olaraq hərəmiz bir daşı qoymalıyıq, mütləqdir, bir təkan verməliyik. Hamımız oturub gözləsək, bu heç vaxt inkişaf eləməyəcək. Heç vaxt inkişaf eləməyəcək və biz qaldığımız yerdə də qalacaq. Hərəmiz əlimizə atıb bir şeylər eləməyi. Çünki bu yanğı bizim içimizdə var. Biz istəyirik çəkilmək, biz istəyirik kamera qarşısına keçmək, hansısa bir həyatı tamaşaçıya göstərmək, personajı canlandırmaq. Bu baş vermirsə, bu yanğı, təsəvvür edin ki, siz bu qədər istedadlı bir make-up artistsiz və sizin əlinizi qolunuzu bağlayıblar, deyirlər ki, 3-4 ildir ki, heç kim bəzəməyəsiz. Necə olacaq? Yox, onu mənə heç kim deyə bilməz. Yox, indi siz dəsəvirən ki, situasiya elə olur. Siz strategiyanızı başqa cür qura bilərsiniz. Mənim strategiyam çox düzgün strategiyadır. Rejissorluğu bitirmişsiniz. Bəli. Qəşəng ssenari yaza bilərsiniz. Bəli, bəs o YouTube kanalda ona görədir. Qəşəng ssenari, o qədər bir prodakşınlar var ki, xeyirli olsun. Danışa bilərsiniz və o ssenari ilə az öncə siz qeyd elədiniz ki, siz sərhədləri ora keçmişsiniz. Mən sərhədləri sırf bilərəkdən keçmədim. Sadəcə olaraq, sosial şəbəkə zamanəsi olduğu üçün və mən o zamanənin nəbzini tutdum, elə bir iş paylaşdım ki, o yayıldı. Mən də düşünürəm ki, sırf siz də, məsəl üçün,
Nicat etdiyiniz yaxşılığı özünüzə süzə edə bilərsiniz. Yo, bu sırf nicat etdiyim yaxşılıq deyil, bu mənim özümə də lazım idi. Mövzu mənə, ssenari mənə xoş gəlmişdi. Və o 15 dəqiqəli bir film idi. Mən orada bəlli bir bilirdim ki, nələrsə edə biləcəm. Yəni ssenari mənə bəsit gəlməmişdi ki, mən çünki ssenari bəyənməyəndə, yəni istəyir nə qədər qanarar verirlərsə versinlər, mən ona çəkilmirəm. Ssenari və aktyor heyəti mənim üçün çox önəmlidir. Və orada bir yeri var idi, sonda monolog deməli idim ata haqqında. Onu da rejissor ssenarist bıraxdı mənim öhdəmə ki, içindən nə gəlirsə 4 dəqiqəlik səhnədir. İçindən nə gəlirsə onu da dinən zərinə. Elə o film 15 dəqiqəlik film, o 4 dəqiqəlik səhnəyə görə sevildi. Sosial şəbəkələrdə yayımlandı və mən tamaşaçıya bir mesaj vermiş oldum. Qız ata bağlılığından. Yəni durub mən bilirsiniz, siz məni şəxsi tanımırsınız, Anar bəy. Mən heç vaxt öz dərdimi durum orada oturum ağlayıb. Bilirsiniz, mənim uşaqlığım çox çətin keçmədi. Nə yaşadım, mən bu deyiləm. Yəni, bu hər birimizin travmaları var. Başımıza gəldi, nəticə çıxardın. Yaxşı, sən bunu tamaşaçıya hansı formada təqdim edə bilərsən ki, tamaşaçı ona mariflənsin. Və mən orada mesajlar ötürmüşəm. Bu mənim sırf yaşantımın nəticəsidir ki, bu içdən gələn bir orada monologu dedim və təsiri tamaşaçıya çox gözəl geri dönüş aldım. Sırf o filmi okeyləməyim, o qısa metrajlı. Baxsanız, o dəqiqədə anlaşılır ki, az büdcə ilə çəkdi. Nicat öz cibindən eləyib onu, yəni onu da mən bilirəm. Amma sırf o 4 dəqiqəli səhnəyə görə mənim ona yaxşı ki də hə demişəm və nəticəsində geri dönüşü çox gözəl aldım. Bir tərəfdən də öz yanğımı az da olsa söndürmüş oldum. Məsəl üçün, mənim rejissorların Azərbaycanda mənimlə problemi nədir? Mən eyni şey deyəcəkdim. Sizdən çox gözəl mahi devran. Çoxsunun problemidir. Heç kimin haqqına girmiş də olmayayım. Üzümə baxırlar simamı. Gözəl gözləri. Səmimi sima. Yaşıq qız. Bugünə qədər mənim çəkildiyim filmlərə də baxsanız. Mahi devran orada yanıqlı bir, yanıqın obrazını oynayır. Bəli, tamaşaçı kimi deyirsiniz. Bax, çox düzgün qərara gəlmişsiniz. Rejissorlar daha çox məni hansı tip filmlərə çəkirlər? Hansında ki, mən bədbəxt. Sən deyir, bizim kinomuza lazımsan, sən gəlməlisən kinoya. Dedim, mən elə kinoda var idim, hansı kinodan danışırsınız? Bu dəqiqə, indi hal-hazırda gördüyüm işlərin hamısını stopluyuram. Dediyiniz kinoya gəlirəm. Qaldı döndü, hə, orası düzdür, bu dəqiqə kino çəkilmir. Dedim, okey, yəni reallıqdan danışaq. Biz gündəlik olaraq dolanmalıyıq. Mən bilirəm, mən də çəkilməliyəm filmlərə. Amma mənim kreditlərim onu demir. Mənim gündəlik xərclərim onu demir. Özünü Fatma Gülün suçunu tapmayan bir xanımı canlandırım. Əslində isə. Niyə sizcə? Mən, çünki daha ssenarini inkişaf elətdirib, daha Zarinadan başqa bir xəmir kimi yoğurub, başqa bir personaj çıxartmağa mən düşünürəm ki, çoxsa hər kəsə aid eləmirəm. O qədər gözəl rejissorlarımız var ki, mənim düşündüyüm üzmə deyir, amma büdcə yoxdur. Edir bilmirlər. Mən sevdiyiniz Azərbaycanda rejissor kimdir? Çoxdur, rejissorları çox sevirəm. Rövşən İsağı misal üçün çox sevirəm. Yəni, dəyərli insandır, səhnəmizə lazımdır, aktorların, biz də çox istedadlıdırlar, sadəcə, yenə də deyirəm, bax, bayaq bir söz dedim, o sözü siz qəbul olmadınız, çünki şüurlu olaraq onu qəbul edə bilmədiniz. Mən dedim ki, təsəvvür edin ki, siz 3-4 ildir bu işlə məşğul olmursunuz. Mən demirəm, amma ola bilməz. Yox. Şərait elə gətirib ki, bacarır, oturmuşsunuz, bax, istədiyiniz adamı bəzəyə bilərsiniz. Amma nəsə olub ki, bəzəmirsiniz də. Pisinizə gələr? Yox, pismə gəlmir, çünki biraz fərqlidir, müqayisə olunmazdır. Mən öz işimdə... Ağasısınız. Özümdən asılıdır. Bayaq dediyim müğayənə söhbətdir, bax, o idi. Öz işlərinin ağalarıdır. Amma biz aslı insanlar. Rejissordan. Rejissordan aslıyım. Senaristdən aslıyam. Prodüserdən aslıyam. Bizim pis bir tərəfimiz var. Mənim özümə, məndən yaşca böyüm. Bu yolu məndən öncə getmiş. Sənət adamları heç biri tutub əlimdən yardım etməyib. Hə, bizə bəzən düşmən lazım deyil. Biz özümüzə düşmənik. Bu yaxınlarda belə bir, bu yaxınlar dediyimiz 4 gün öncə belə bir hadisə baş verdi. Bir kino tədbirində idi. Bunu ilk burada açıqlayırsınız. İlk burada açıqlayıram. Bir kino tədbirində idi. Mən də giyinib keçirmişəm, oturmuşam. Təxmin eləyirəm o kino tədbirini. Kino adamlarıdır, rejissorlardır, ən önəmli Azərbaycanımızın aktor, aktrisalardır, daha çox yaşı bizdən böyük olan sənətçilərimizdir, sənətkarlarımızdır, Allah onlara can sağlığı versin. Və arxada 5-3 nəfər üzdə olan, sənət fədaisi olan
aktorlarımız da vardı, teatr aktorunu, gənclərdən gedir söhbət. Rejissorun biri də oturub düz yanımda, baxır mənə və mən hiss edirəm axı baxış bucağını, baxır belə, şey olaraq belə insana yazığı gəlirmiş kimi baxar sana. Və tədbir bitəndə qayıtdı ki, Zayna qızım, mən səbir söz demək istəyirəm, mən bilirəm nə deyəcəm. Deyirəm, buyurun müəllim. Necə sən Zəhər, çox gözəlsən, çox istedadsın, çox potensiallısan. Sən bilirsəndir nəsə, enerji mənbəyisən, amma çox heyif. Deyim, niyə? Məhv olub deyir, gedirsən, heç nə olub deyir, gedirsən, xərclənirsən. Yoxsan, deyir kinoda, haradasan Zarina sən, haradasan? Deyim, nə təklif edirsiniz? Sən deyir, bizim kinomuza lazımsan, sən gəlməlisən kinoya. Deyim, mən elə kinoda var idim, hansı kinodan danışırsınız? Bu dəqiqə, indi hal-hazırda gördüyüm işlərin hamısını stopluyuram. Dediyiniz kinoya gəlirəm. Qaldı döndü, hə, orası düzdür, bu dəqiqə kino çəkilmir. Dedim, okey, yəni reallıqdan danışaq. Biz gündəlik olaraq dolanmalıyıq. Mən bilirəm, mən də çəkilməliyəm filmlərə. Amma mənim kreditlərim onu demir. Mənim gündəlik xərclərim onu demir. Mənim üçün önəmli olan, hər şeydən önəmli olan anamdır. Anam xoşbəxt olmalıdır. Bunlar mənim üçün ac ol, sənətkar ol. Çox belə kimsə aldadıblar da, yəni elə ac sənətkar olmur, hansı ac sənətkardan danışsın. Sənətkar ac olsa gedib necə varlığını oynayacaq, bu niyə yalancı söhbətdir, yəni. Deyirəm ki, yaxşı, kino yoxdur da, hə, deyirəm, bu dəqiqə demirsiniz, stopla, heyif, heyif, Zarina qızım, sən necə o gözlərə, o patın, o istedad, deyirəm, okey, gəlirəm kinoya. Hə, deyir, yoxdur, deyir, bəs yaxşı. Kino yoxdursa, sən teatr səhnəsində olmalısan, sən Leylini oynamalısan. Yəni, onlar belə hesab edirlər ki, komedi xanaya görə sən kino təklifi almırsan? Yox, ümumi, yəni ortada olan bir vəziyyət var, yoxdur da kino. Yaxşı deyir, teatr var. Dedim, hə, teatr. Dedim, problem deyil, məndə o potensialı görürsünüz də. 15 ildir siz bunu görürsünüz. Görürsünüz ki, mən səhnədə istədiyim bir personajı canlandıra bilirəm. Uşağı da canlandırıram, yaşlını da canlandırıram. Cavanı da canlandırıram və tamaşaçı məni sevir. Dünyada olsaydı bu biznes olaraq mənim üzərimdən çox böyük pullar qazanmaq olardı. Hazır bir məhsuldur. Bunu satırsan, qazanırsan. Filmdə satırsan, bundan böyük proyektlər edirsən, teatr tamaşaları edirsən. Yoxdur bizdə o biznes. Deyirəm, yaxşı, teatr demirsən. Dedim, əlimdən tut, apar məni teatra, təklif elə. Əslən, teatr direktorları görür, hamısı da yaxşı tanıyır, yəni hər yerdə. Belə piçmasın varıq da, yəni indi hal-hazırda olduğumuz layihəyə görə. Ay, sağ ol, mənim nömrəmi götür, mən iki günə səni aparıram ora, özüm təqdim edirəm, sən bundan sonra. Hanım? Bir həftə keçib. Gənclərə dəstək olmaq lazımdır. Özümdən götürürəm, 33 yaşım var. 17-18 yaşda başlayan təzə incəsənətin birinci, ikinci kursda olan tələbələri var da. Mən onları çox yaxşı başa düşürəm. Onlar hələ reallığa varmayıblar. Mən artıq görmüşəm, amma negativliyə də bilmirəm ki, ruhdan salmayım da. Əslə. Çox istəyirlər, mənə gəlir, Zayna xanım, biz bir layihədə istəyirik, biz bir filmə. Mənim əlimdən nə gəlir? Azdır, reklam falan azdır. Yəni, keşkə o gənclər görürlərsə bunu yazarlar, yəni bu efirə çıxandan sonra. Neçə gənclə, neçə mindən gedir söhbət. Bilirəm, mənə də Instagramı çox yazdırıram. Özüm yönəldirəm, özüm zəng edirəm. Məndən nə gedirə, bir dəqiqə vaxtım gedir. Kast direktoruna zəng edirəm ki, bir dənə qəşən sima var, özüm də, amma görür amma nə. Girəm Instagram, çox asan bir şeydir. Girəm sosial şəbəkədə, aha, bu uşaq 17 yaşlı uşaq çox gözəl parodiya edir. Aha, bunu yönətmək lazımdır. Məndən nə getdi ki, qoy onu yerin açımda. Baş rolu oynayan bir aktrisa var. O aktrisa necə olub? Onun anası Özcan Dəniz'in Instagramına qızın şəkilini çəkib, atıb və o kastinga çağırıb və birbaşa da sonra... Görürsünüz. Belə... Və dəstək. Yəni, deməyim ondan ibarətdir ki, məncə gəlin biz dəniyək. Mən də öz adımdan yazaram. Siz mənlə böyüksünüz, bu yolu keçmisiniz. Siz də öz adımdan, mən öz Instagramdan şəxsən Özcan Dənizə yazaram və sizin hər hansı öncə özünüz özünüzə inan. O da sizdə yüksək səviyyədədir. Bax, özünüz inandığınız hissəni mənə kəsib atarsınız. İnşallah ki, alınar və biz buradan başqalarına da dəstək olarıq. Yəni, çox yaxşılıq etmiş olarsınız. Çünki mütləqdir, bu yolu səndən öncə getmiş. İnsanın sənin əlindən tutub aparmağı, elə bir ki, övladam, məndən öncə getmiş, teatrda olmuş sənətçilərimiz var ki, əli tutmalıdır biri, deməli, Zərinə qızım, heyf olursan, demirlər, sən oynamalısan, yaratmalısan, natavan oynamalısan, Juliettanı.
Leylin oynamasın. Hazırdır da məsul. Aparın da. Niye aparmırsınız? Demek çok asan değil. O kadar vədlər verərəm ki burada. Bir növ... Gənclərə dəstək olmaq lazım. Sənətçi cəmiyyəsində gənclərə dəstək yoxdur. Yoxdur, yoxdur, yoxdur. Hər hansı sahədə deyirsinizsə. Mənim sahəmdə də elədir, olub da. Yəni, birazdan onda davam edelim. Makyaj etdi Şəhla xanım. Çox istedatlı mənim. Yəni, bir növ yetişdirirəm davamçım kimi. Çox qəşəng etdi. Və mən istədim ki, belə bir trend var idi. Sanki üzdərisini çıxardırlar. Mən istəyirəm ki, hal-hazırda... Canlı efirde bir dərimizi çıxardıram. Dərimi soyuyorum. Bəli, bəli, bəli. Bir növ aktrisa olduğundan istəyirdim ki... Gündəlik həyatımı əslində görsədirik. Beləcə evə gedirəm, eləcə dərimi soyuram, yatıram. Maskaları belə çıxardırsınız. Həyat da belədir. Sizcə aktrisaların çoxsu maska taxırlar estradada? Hər birimizin maskaları o var, olmalıdır sağ qalmaq üçün. Hər birimizin yaxşı və pis tərəfləri var. Çox pis tərəfləri də var. Baxır kim hansı faizdə nəyi nə qədər istifadə edir. Yəni, bəzilərində faizi çox düşür. Həyatda da demək istəyirsiniz ki, rolda gəzirsiniz. Mən, yox, mən ətrafımın... Tamaşaçıların mənə verdiyi rəydən elə başa düşürəm ki, daha çox səmiyyəm, anam həmişə buna görə məni danlayır ki, çox səmimsən, biraz özünü yığ, yığışdır, biraz özünü böyük apar, müdrikləş. Rəftarımda təbii ki deyirəm, düşüncələrimdə demirəm. Mən hamıyla səmimi olmağa çalışıram. Düşünürəm, hansı dərəcədə, hansı səviyyədə olursan ol, əsas odur, insan qal. Bir çox aktrisalar komersiya filmlərinə yox dedilər. Nə əcəb siz yox demədiniz? Qanarar əgər məni qanə edirsə, ssenari başda olmağa, əsas ssenaridir. Qanə edirsə, mən niyə də yox deyim? Axı, mən inkişaf eləməliyəm. Xəyanətlə üzləşmişsiniz? Söhbət, amma aşk, məhəbbət xəyanətindən yox. Ümumi. Ümumi. Təbii ki, normaldır. Üzləşməyim də yaxşı olub ki. Bunu normal qəbul edirsiniz? Əlbəttə. Mən hər yaşantını bilməliyəm. Birinci, insan olaraq, fərd olaraq yetişməyim üçün. İkinci də bu mənim sənətimdə də lazımdır. Bəlkə mənə bir personaj olacaq ki, bir xanım olacaq ki, xəyanətlə üzləşib və onun taliyini oynamalı olacam. Mən artıq onun dadını həyatda bilməliyəm. Mənə çox vaxt deyirlər ki, çoxluq olaraq. Ki, yaxşı aktrisadır, amma yaxşı aktris olmaq üçün həm də aktor, aktrisa fərq etməz, yaşantın bol olmalıdır. Düşünürəm ki, yaşantın çoxdur. Özünüz haqqında eşitdiyiniz ən ağla sığılmaz şayə. Şayə, aha, mən o şayə, oy, ona görə mənim çox problemim olub. Bir dəfə anamla mətbəxtə oturmuşduq, yemək yiyirdik. Və birdən-birə baxdım efirə ki, gördüm, mənim şəklim gedib. Mənim haqqımdan isə danışırlar. Aha, və səsi qaldırdım ki, deyilir ki, Zarina Qurbanovanın səndəmə 3 uşağı var. Gizli şəkildə dünyaya gətirib, Türkiyədə uşaq evinə qoyub və bunu ciddi şəkildə üstündən 10 dəqiqə sonra bütün sosial şəbəkədə paylaşılmağa başladı. Yəni, mən orada ən böyük stresi orada yaşamışdım ki, bu necə? Zarina Qurbanova demişkən, əsl adınız? Ziynəddin nənəmin adıdır. Nə əcəb Zarinayı dəyişdirdiniz? O da travmalarımdan bağlıdır. Yəni, belə məsləhətdir. Daha pozitiv bir şən ad özünə seçdim. Travma, travma deyirsiniz, amma tam fikri tamamlamırsınız. Yaramı qanatmaq istəmirəm, sən mənə anlayarsan o haqda. O adı sevməmişəm, yəni uşaqlıqdan. Ona görə özümə ad seçmişəm. Zərinə olub ilk dəfə. Özümə demişəm ki, mənə Zərin deyil. Amma bilirsiniz, sizdə ad önəmlidir, enerjidir. Təbii ki. Düşünməmişsiniz ki, bəlkə Zinət adından geçsəydiniz, daha da kariyaranın zirvələrinə qalxardınız? Bu mənim qismətimdə varsa və mən buna görə nələrsə edirəm həyatda, hansı zirvəyə qalxmalıyamsa, qalxacam. Bu, mən ada bağlamıram. Bəs heç düşünmüsünüzmü?
Bəzən qismət öz əlimizdə də qisməti dəyişdirə bilirik. Bu şəxsi həyatda da o qismət söhbətini mən qismətə inanan insanam, amma necə? Kainat, yaradıcımız Allah bizə seçimləri verir, göndərir. Seçimi eləmək və onu necə istifadə edəcəyimiz, necə yönləltməyimiz bizim özümüzdən asılıdır. Yəni, mən şəxsi həyatımda, misal üçün, qismətləri mənə göndərilmirmi? Göndərilir. Sadəcə seçimi mən eləməliyəm. Onu mənim öhdəmə buraxılır ki, mən bunu edim və mən onu yönəldim. Necə düşünürsünüz? Aktris, savadı ali təhsili bu sahədə olmayan aktrisanı aktrisa hesab eləmək mümkündür mü? Bizim ölkədə elə deyirlər ki, mümkün deyil, amma dünya praktikası nəyə görsədir, misal üçün uzağa getməyə, Türkiyəyə gedək, çoxu təhsilsizdir, amma necə təhsilsizdir? Rejissor, senarist, prodüser onda bir işıq görürsə, bu insanı gətirir, üzərinə pul qoyur, bunu yetişdirir, master klaslar keçirir sənətkarların yanında və buna buraxırlar efirə. Bu normaldır. Vəlinə xanım, mən verilişin gedəşatında bir şey şəxsən özüm nəzərə elədim, nəzərət. Siz elə deyirsiniz ki, sanki bir dəstək gözləyirsiniz. Məndən sizə bir böyük kimi məsləhət. Bu dəstəyi unudun, özünüz eləməlisiniz. Ya, mən özüm eləməlisiniz. Mən bir gün edir, yəni, dəstək pul qoyurlar, göndərirlər. İnanın mənə ki, ya siz xaricə çıxıb bütün qapıları döyəcəksiniz və belə kompleksiz. Ya da ki, sırf olduğunuz pillədə qalacaqsınız, bunu öz üzərimdən sizə deyirəm. Tam haqlısınız, amma şərtlər başqadır da, yəni onu eləmək üçün maddiyyatda çox önəmlidir. Mən bugün iş fəaliyyətimi buradan dayandırıb, heç olmamış kimi geçsəm, ölkəni tərk eləsəm ki, gedirəm kariyeramı. Yox, belə deyim, hər yay, təbii ki, hər bir Azərbaycanlı kimi, yəqin istirahətə gedirsiniz. Bak, istirahətə gedən zaman həm ziyarət, həm ticarət. Yəni, biletinizi çeyrək İstanbul götürə bilərsiniz elə Bodrum'a. Orada da 3 gün ərzində bütün ajanslara, casting şirkətlərinə dayanmadan mail və uğurun yuxarı baxın, ən böyük siri elə ondan ibarətdir ki, sırf tam siz hissələdiyiniz bir işi, mənim ən uğurlu işim budur deyə onu göndərirsiniz. İnanın ki, nəticəsi. Neçə il keçəcəksiniz, o nəticəni görəcəksiniz. İnşallah ki, dediyiniz kimi olsun. Tək ki, inkişaf edəyim. Ən uğurlu işinizi hansını yəni, hesab edirsiniz? Ən uğurlu dövlət filmlərim də olub. Dram janrında da çəkilmişəm, mən biraz xoşbəxt aktrisalardanam. İndiki təzə başlayan aktrisalara biraz o tərəfdən acıyıram. Çünki çəkilişlər dayanıb deyə çoxsu, yəni hər tərəfli olsalar da var aralarında tanıdıqlarım, amma öz potensiallarını göstərə bilmirlər. Mən dram janrında da çəkilmişəm, qorxu janrında da çəkilmişəm, tarixi filmlərə çəkilmişəm. Action-a da çəkilmişəm, komediyada da varam. Yəni, hər birini dadmışam da. Yəni, bir tərəfli olmayıb məndə ki, sırf çəkilim ancaq dram-dram, ya sırf ancaq komediya. Efirdə olmayan aktrisanı populyar aktrisa hesab eləmək olar. Yox. Məncə, zamanəyə uyğun deyiliksə, yox. Yəni, bir müddət mən olmayım, tamaşaçının yaddaşında olacam, tamaşaçı mənim üçün darıxacaq, amma artıq popülarlığımı itirmiş olacam az qalsa. Misal çəkirəm, verilişlərimizin birində Pərvin xanım söyləmişdi ki, mən efirdə yoxam, amma popülar aktrisayım. Tanınmışdı. Tələb olunandır mı? Onun da öz kütləsi var, onun da elə rejissor var, sevir. Kastinglərdə də bir yerdə olduğumuz olur, çünki çox gözəl xanımdır. Mütləqdir mi bu sahədə rejissor sevməlidir? Təbii ki, sən rejissorun muzası olmalısan, o səndə onu görməlidir, o aranı hiss eləməlidir. Senaristin, yəni senarist baxıb, mənim elə bir filmim, serialım var ki, mənim üzərimdə yazdım. Yol getmişəm, senarist mənə görüb deyib, aha, bu rolü zərinə oynaya bilər və onunla davam edib. Sırf bilib ki, mən oynayacaq. Şəxsi münasibətlər oynayır mı bu məsələdə? Azərbaycanda oynayır. Azərbaycanda çox oynayır.
Bir ara hətta bir külək əsdi, aktorları, aktrisaları çəkməməyə başladılar. Sırf həm qonorar cəhətdən ucuz olsun deyə, həm də ki, o şəxsi münasibətlər dediyimiz amil var idi deyə modelləri çəkməyə başladılar. Çəksinlər, yenə də deyirəm, yaxşı olsun tək ki, sadəcə olaraq dünya praktikasına da çəkirlər bu modelləri. Amma onları təhsil verib çəkirlər də, öyrədirlər formasını. Söhbət seriallardan mı gedir, yoxsa adi filmlərdən? Filmlərə də çəkdilər, adi filmlərə görüntüsünə görə, amma oyununa baxsaz, yəni bir dəqiqədən sonra baxa bilməzsiniz, siz tamaşaçı olaraq çəkə bilərsiniz. Misal. Model. Neyisə görə mənə elə gəlir ki, tam çəkinirsiniz nəsə demək. Ya, mən sadəcə belə şeylərin qalma-qalını sevmirəm də. Yəni, tamaşaçı baxanda biləcək ki, hansı modeldən söhbət gedir. Mən tamaşaçıyım, bilmirəm hansı modeldən. Mən sizin qulağınızı bilir ki, yəni, görüntüsü var, amma içi boş daxı bu insan, yəni... Çox yaxşı insandır. Modeldir. Hə, model, çox yaxşı insandır, o qədər gözəl insandır. Amma sən aktor deyilsən axı, yəni... Bugün Zərinə xanım hansı rolü oynamaq istəyir? Bugün mən... Arzunuz hansı roldur? Mən bu yaxınlarda bir ssenari yazmışam özüm. Ssenarist kimi də yaradıcı adamıqsa mən düşünürəm, sizin sahədə də elədir də. Yəni, öz peşənizi püxtələşdirirsiniz, şaxələndirirsiniz hər tərəfli. Mükəmməlləşdirirsiniz. Bu yaxınlarda onu da cəhd elədim. Ağlıma bir ideya gəldi, onun ssenarisini yazdım. İnşallah ki, büdcə axtarıram ki, alınacaq deyə düşünürəm. O filmi qısa metrajda çəkəcəm, amma cəmiyyətə çox böyük mesaj verəcəyimi düşünürəm. Hansı mövzuda? Mesajın ip ucunu. İp ucu odur ki, filmimizin adı An olacaq. An. Ruslar demiş ki, Zesi Siças, yəni anı yaşamaq lazımdır. Biz o qədər başımız məişət mövzularına qarışıb ki, biz bəzən dəyərləndirmirik. Olduğumuz mühitdən zövq almırıq. Sonra-sonra deyib, qaça-qaç dayıq, daimi fəaliyyətdir. Amma bəzən dayanıb nəfəs almam. Misal üçün, mən bugün çox xoşbəxtəm ki, siz məni bəzləyirsiniz. Bu, mənə o qədər xoşbəxtçilik verir. Bu, mənim üzümü, içimi sevindirir. Buna görə təşəkkür eləmək lazımdır. Amma şükürsüz insanlar var. Bax, o şükürsüz insanlara incə bir mesajım olacaq. Orada da sırf Zərinanın özünü oynayacaq. Düşünmürsünüzmü o insanlar, hal-hazırda bizim cəmiyyətdə də o qədər şükürsüz insanlar var, ən qədərdir. Onların aqressiyasına səbəb olarsınız. Aqressiyasına səbəb olacam, 100%. Çünki iynəli mesajlar çox olacaq, amma onların xeyrinə işləyəcək. Çünki qalacaq bu onların yaddaşında baş verən hadisələr, ssenarinə maraqlı ssenaridir. Orada da Zərina olaraq. Oynayacağım demeyeyim, elə öz həyatımdan olacaq söhbət, özümlə gedəcək. Zərinə xanım, özünüzü sözü üzrə deyən insan kimi hesab edirsiniz? Mənim üçün onu deyirlər, sərt deyirlər mənim üçün, çox sərtəm. Nə xoşuma gəlmirsə anında bildirərəm, qorxum yoxdur, yəni. Bugün 10 ballıq sistem üzrə nə qədər səmimiydiniz? Bu müsahibəmdə özümü çox yıldım. Yəni 5 bal. Təbii ki, mən 6. 6. Çalışdığım qədər hisslərimə hakim oldum. Çünki bəzi mövzular var, dəfələrlə danışmışam, nələr isə düzəltməyə çalışmışam. Amma görmüşəm ki, əsəblərim körlanır. Elə danışıram, elə danışdığım yerdə də qalır, heç nə də dəyişmir. Ona görə bugün... Daha mədəni formada sizin qarşınız. Onda gəlin, əziz izləyicilər, Zərinə xanımın obrazını Prins Cəmal indi tamamlasın. İstəyərəm ki, Xəzər TV-nin İnstagram səhifəsində də yorumlarda yazsınlar mütləq. Bəyəndilərmi yeni görünüşünüzü, yoxsa yox? Mən sizi bu obrazda, yəni təbii ki, İlk növbədə ideya müəllifini vurğuluyum, Prins Cəmal. Həm dizaynerdir, həm istedadlı belə bir
styling üzere çalışan stylingçidir. Bu obrazda niyese göre sizi Julia Roberts Krasotka filmine yapacaktım. ve çok maraklı ama sıkılmayın. Tabii ki gelin böyle göstereyim. Daha aktrisa yani her obrazda olmalıdır. Okay. Ve inşallah ki starlarına benzer. Deli, inşallah ki sizin de ulduzunuz haricde olan şeyler de. Haricler... Ulduzumuz dediniz, ulduz düştü. Göylerden bir mesaj. Bəli, bu evrenden mesajdır. İnşallah da sizin ulduzunuz haricde Julia Roberts kadar, hatta ondan da üstün parıldayacak. Çünkü istedatlı aktrisasız. Teşekkür ederim. Bir növ daxilimizdə travmalarının mübarizə aparan insansınız. Ama bu travmalara bakmayarak her zaman dik dayanan hanımsız, sevilen hanımsız. Bir sözle teşekkürler ki geldiniz. Teşekkürler ki davet ettiniz. Teşekkürler ki sizin toxunuşlarınız oldu benim üzerimde. Bu benim için fəxri qürurdu. Həm mənim, həm komandam. Bəli, hər birinizə teşekkür ederim. Burada çok mükemmel bir komanda işləyir. Şəhla mühteşem makyaj etdi, genç vizajistdi. Ve değiştiniz. Mən yəni qrimdə çox oluram. Ama bu dərəcədə heç vaxtı bu 17 ildə özümü görməmişdim. Çok sevdim, beğendim. İnşallah böyle bir personajı canlandırmaq mənə qismət olsun. Çok hoşuma geldi. Bence pes etmeyin. Her kapını böyle 2 əlli yok, 4 əlli yumruğla. Mütləqdir. Teşekkürler geldiğiniz. Teşekkür ederim. Var olun.